Aslında bütün bu görüşlerin mənası Azərbaycan ile Ermənistan arasında sülh müqaviləsinin imzalanmasına hesablanır. Azərbaycan tərəfi sülh müqaviləsinin imzalanmasıyla bağlı Ermənistan tərəfi ilk dəfədən biz müharibədən yeni bitən qələbə əldə etdikdən sonra 5 prinsipdən ibarət əsas baza prinsiplərini təqdim edibdir. Verilən siqnallardan görünür ki, Ermənistan tərəfi artıq sülhə yaxınlaşır. Yəni bizim o irəli sürdüyümüz 5 prinsip üzərində artıq bəzi müzakirələr düşünür. Yəni verilən cavablar düzdür, bizi qane etmir. Bəzən bu cavablar 70-80 gün çəkir. Onların bizə verdikləri cavablar. Amma bütün hallarda düşünür ki, hər halda olmamaqdan prinsiplərindən isə heç olmasa gec də olsa bizə cavab verməkdədirlər. Avropa Şurası parlamenti şurasının sədri Charles Michelin köməkçi, onun komandası ilə cənab prezidentin köməkçi Hikmət Hacıyevin rəhbərliyi ilə olan nümayəndə heyəti təxminən 5 dəfə görüşüblər. Bu məsələlər müzakirə olunur Avropa Şurası ittifaqı ilə. Məndə olan məlumatlara görə bu görüşün növbəti raundu olacaq. Çünki sülh məsələsi elə bir şeydir ki, bölgədə sülhün, müqavilənin olmamasına səbəb qalmayıbdır. Amma Bütün səbəblər olsa bəs, ortadan götürülübdür. çünki biz Avropa İttifaqının ümumiyyətlə mövqeyini gördük, Azərbaycanla bağlı mövqeyini gördük, xüsusilə Charles Michelin rəhbərliyi ilə anti-Azərbaycan mövqeyi oldu. Bunu nəzərə alaraq bizim üçün hansısa bir nəticəsi ola bilərmi? Yəni nəticə Bilirsiniz, yönümlü olacaq mı? Biz o görüşdə nə biz gözləyəcəyik? bütün bu görüşlərin heç birindən boyun qaçıra bilmərik. Biz bütün görüşlərə hazırıq. Çünki Azərbaycan ərazidə, bilirsiniz, biz müharibəni bitirmişik, qələbəni əldə etmişik, torpaqlarımızın ərazi bütövlüyünü təmin etmişik. Biz Azərbaycanın bütün ərazisində cənab prezidentin rəhbərliyi ilə müstəqilliyimizi təmin etmişik, suverenliyimizi təmin etmişik. Qalıb bölgədə Ermənistan-Azərbaycan arasında sülh müqaviləsi və bu sülh müqaviləsinin də qalıcı olması, əbədi olması. Bizim çalışdığımız məsələ bundan ibarətdir. Əslində sülh Azərbaycana lazım olduğu qədər Ermənistana da lazımdır. Təbii ki, bu sülh danışıqlarını ortaya gətirmək üçün danışıqların olması da vacibdir. Biz heç bir danışıqlardan kənarda durmuruq. Və cənab prezidentin də tapşırıqları komandaya ondan ibarətdir ki, bu danışıqlar mütəmadi olaraq davam etdirilsin. Amma bu danışıqlar Azərbaycanın ərazi bütövlüyü, Azərbaycana təzyiq edilməmək prinsipləri üzərində davam etdirilsin. Azərbaycan müharibə bitəndən sonra irəliyə sürdüyü 5 maddədən ibarət həmin prinsiplərə əsaslanan danışıqlar davam etdirilsin. Və bu danışıqlar da sadəcə danışıqlar üçün aparılmasın. Həm də nəticəliyə əsaslanan bir görüşlər olsun. Ona görə məndə olan məlumatlara görə bu görüş mütləq olacaq. Bu görüş olduğu təqdirdə təbii ki, Azərbaycan tərəfi bütün danışıqlarda öz prinsipial mövqeyini ortaya qoymaqdadır. O prinsipial mövqey ondan ibarətdir ki, dövlətlər hər biri bir-birinin ərazi bütövlüyünü tanımalıdır. Delimitasiya, demarkasiya məsələləri öz həllini tapmalıdır. Sərhəddə davamlı təhlükəsizlik və sülh təmin olunmalıdır. Azərbaycanın və yaxud Ermənistanın ərazi bütövlüyü heç bir mövzu olmaya ola bilməz. Azərbaycanın və yaxud Ermənistanın ərazisində heç kəsə xüsusi bir status verilməyəcək. Cənab Prezident vaxtının çıxışının bir hissəsində de dedi ki, əgər biz Qarabağa qayıdan gələcəkdə ermənilərlə bağlı hansısa nələrsə düşünürüksə, deməli Ermənistana gedən, Ermənistana gedəcək Azərbaycanlıların da talehi ilə bağlı həmin müqavilədə nəsə özünü tapmalıdır.